Əgər bir qadın susursa, deməli bildiyi bir şey var. Bu zaman isə siz kişilərin üzərinə düşən öhdəlik sadəcə bu susqunluğu izləməkdir. Çünki qadınların ən böyük arxa dayağı yenə də siz kişilərsiz. Kişi klubunda xoş gördüyər birinizsiniz. Ağıllı idmançı çox azdır. Əslində çox güldüm. Səmimiyyətlə yanaşmaq lazımdır. İnsanlar bunu dəqiq bilməlidirlər. Bu millətdə maksimum 40 dəqiqə bitirik. Özünü müdafiəyə bacarmamaq ağla sığmazdır. Maddələr müvalidətinin pozulması nəticəsində yaranan bir xəstəlikdir. Dünyanın 5 güclü idmançılarının siyasindəyəm. Çingiz yaşımdan birinci dəfə məşqə mənim atam gətdi. Onda mən balaca idim. Demişdi ki, sən güclü olmalısan, bir də sabırlı olmalısan. Bu idman səndən öpür. Mən bilmirəm, nətər mən bu idmansız yaşayardım. Yaşım olanda mən dünya çempionu oldum Taylandda. Onda hamı bildi ki, 14 yaşda elə şey vəbşə olmur. Elə olduğu üçün profesional mən 17 yaşımda düşdüm. 17 yaşımdan uda-uda gəlmişəm. İndi belə mənim güclü komandam var, mənim güclü müəllimim var, klubum harada məşq eləyirəm. Hər şey çətin olur. Mən hər gün məşqə gedəndə məndən ötürü o təzə gündür, təzə məşqdir. Nəsə öyrənməyə mən gedirəm. Hər dəfə məşqdə olanda elə bir mən evimdəyəm. Məndən ötürü hər gün mən ondan yaxşı olmalıdır. Günənki gündən yaxşı olmalıdır. Avropada mən döyüşə çıxış eləyəndə hamı bilir mənim rəqabım The Brilliant Çingiz Allazovdur. Mənim 250 döyüşüm var, 247-sini udmuşam. O da 12 il kariyerəmdə. O profesionaldan ötürü döyüşdüyündən ötürü o çox belə rekord çox güclüdür. Yaxşı idmançı, yaxşı məşqçi olmur, elə də olur. Amma mən istəməzim üçün, özümü istəyirəm üçün, özümün klubum olar, özüm
döyüşçülərim olaraq özüm məşqçi kimi olmayı hələ planımda yox idi. Hər jurnalist mənə sual verir. Çingiz, siz Belarusun adına çıxış eləyirsiniz, amma biz bilirik ki, sən Azərbaycanlısan. O nədərdir? Döyüşdən sonra da sən bayraq, sənin yanında hər dəfə bayrağınız olur. O suala mən hər dəfə deyirəm ki, harada mən olmasam, mən fəxr eləyirəm ki, mən Azərbaycanlıyam. Mənim vətənim Azərbaycandır. Hər dəfə mən döyüşə çıxanda hamı bilir ki, mən özüm Azərbaycan döyüşçüyəm, mənim vətənim Azərbaycandır. Vətən məndən ötürü, o mənim gücümdür, o mənim ailəmdir, vətən mənim dayağımdır. Mən Azərbaycanda yaşamasam da, mənim burada çox dostlarım var. Onların içində də kickboksörlər. Elə Eduard Mammadov, Tural Bayramov, Ziya Bayramov, Parviz Abdullayev, Ramal Aslanov, bir də Zabit Samet. Əlbəttə, Çingiz Alazımın böyük uğurları var kickboksda və peşəkar ringdə və ilk idmançıdır ki, mən deyərdim ki, böyük uğurlara layiq olunur. Və biz idmançı olaraq və şəxsən mən onun dostu kimi oyuna fəxr edirəm və yeni uğurlar ona arzu edirəm. Ringə hər dəfə çıxış edirəm 70 kiloda, 70. Mənim dünya kəmərləri var 70-də, 72-də, 74-də, 75-də. Mən kəmərlər məndədir. Azərbaycanda yox, mənim elə idmançı yoxdur ki, mən onunla döyüşmək istəyərdim. Dünyada elə deməyə bir, iki dənə döyüşçü var. O biri Taitsdir, Sitçikay, Sitçampinok. O bir də biri də ermənidir, Belgiyada yaşayan erməni. Onun adı Marat Qriqaryandır. İstəyirəm onunla ringə çıxmay, özümü də göstərtmək üçün Azərbaycan ermənindən çox güclüdür. İdmançının zərbələrindən çox ağlı güclü olmalıdır. Ringə çıxış eləyəndə sənin qabağında da çempiondur, sənin qabağında da professional idmançıdır. O çox su çıxır nokaut eləmək. Nokaut eləməyə o hamı eləmir onu. Nokaut, sən istəməyəndə nokaut, nokaut olur. O da ağıldan olur. O sən gücündən olmur. Çox su idmançı güclüdür. Ağıllı idmançı çox ağlıdır. Ağıllı idmançılar çempionlar olur. İdmançı ringin içində də yaşayışda da səbirli olmalıdır. Mənim üçün elə olur üçün ringdə elə çətin olmur, həyatda ondan çətindir. Həyatda problemlər olur bütün adamlarda, çempionlarda da, döyüşçülərdə də çalışırım gücümü ringdə göstərtmək. Hər gün sən məşqə getməlisən ki, o elə bir təzə məşqdir. Sən nəsə öyrənirsən orada. Hər məşqə gedəndə sən yavaş-yavaş uruvində uxara qalxırsan. Hər gün səndən ötürü olmalıdır. Dünənki gündən sən bugün gücdə olmalısın. İdmanda mən istəyərdim qazanmay, bir, iki dənə kəmər var, dünya kəmərləri. Biri Glory, biri də Kunlun. Var yol, uzaq yol. Var pavarot, sağa, sola. Hər dəfə idmançılar düz getməlidir. İdmançın yolu olmalıdır, düz yolu olmalıdır. Bütün idmançılara demək istəyərdim, bizim çətin yolumuz var. Nə qədər çətin olsay, dönməyin o yoldan.
Sizə çox güldüm. Səmimiyyətlə yanaşmaq lazımdır. İnsanlar bunu dəqiq bilməlidirlər. Bu millətdə maksimum 40 dəqiqə bitirik. Özünü müdafiəni bacarmamaq ağla sığmazdır. Maddələr müvalidətin pozulması nəticəsində yaranan bir xəstəlikdir. Klubunun təşkil etdiyi atıcılıq yarışı bugün final gününü yaşayır. İki məşhur var gücü ilə mübarizə apardı. Kimin qalib, kimin məğlub olduğu isə sıradakı süjetdə. Bakı Atıcılıq Mərkəzi, ATV telekanalı və Kişi Klubunun təşkil etdiyi məşhur simalar arasında atıcılıq yarışmasının nəhayət ki, sonuna gəlib çatdıq. Həyəcan dolu final yarışımıza start veririk. Hər iki yarışmaçımız həm çox həyəcanlıdır, həm də iddialı. Gözləyək nəticəni. 8 həftə davam edən atıcılıq yarışmamızın nəhayət ki, finalına gəlib çatmışıq. Finalçılarımız isə artıq hər kəsə bəllidir. Bizim daimi tamaşaçılarımız məndən belə yaxşı bilir ki, Ataş və Ceyhun Zeynalovdur. Hansı ki, bax, bu uçan hədəflərim, bilirəm ki, tamaşaçılar maraqlıdır, gövdə uçan nədir, mən sizi göstərim yaxından. Bax, bu uçan hədəfləri vurmağa çalışacaq. 6 güllələri olacaq və 6 uçan hədəfi vurmalıdır. Ən çoxunu vuran təbii ki, bizim qalibimiz olacaq. Başlamaq istəyirəm elə Ceyhun Zeynalovdan. Ceyhun elə silahın da alıb əlinə, fərmi buradan gözləyir. Ceyhun, gəl. Güllələrim burada. Xoş gördük səni. Hər kəs xoş. Necədir vəziyyət? Nə qədər hazırlaşmışsan desin? Həqiqətən Ceyhun da ehtiyacı yoxdur, çünki o uçudur, hər həftə sonu gedir oba, bu da onun məşqi. Buyur, sən gözləyirik. Başladıq. Birincidən biri var, ikincidən iki. Üçdən üçü. Dörddən dördə hələ belə olmayıb. Ay. 5. Əslində 6 da ola bilərdi. Bilmirəm niyə tələsdin orada. Deyim ki, şansım böyüdü, çünki ataşda sağ sol hədəfləri tutmaq biraz çətindir. Ceyhun 6 hədəfdən 5-ini vuraraq ataşın həyəcanını biraz da artırdı. Maraqlıdır görək, ataş necə nəticə göstərəcək. Ataş necəsə? Halal olsun, bax düzgün danışdığıma görə halal olsun. Çox pisəm, hə? Sən belə hər oyun pis ola ola gəlib çıxdı sana finala. Neçə güllə götürmüsən? 3 dənə gülləm var. 3 niyə? Birinə 2 dənəsini vuracam, ona görə. Ataş, bir dənə də vura bilməsən, artıq stop. Yəni, 5-ini də vurmalısan. Bax, bundan sonra vurmamaq şansın yoxdur. Üçdən iki. Səmimi, qeyri-səmimi bilmirəm, amma Ataş Ceyhunu təbrik edir. Bax belə, sonda isə Ceyhun qalib olaraq yarışmamızı tərk etdi. Uduzan məşhurlarımıza isə demək istəyirəm ki, heç də heyfslənməyin. Arada boş vaxt tapanda, məsələ, Bakı Atıcılıq Mərkəzinə gəlin, məşqinizlə, bəlkə gələn layihələrinizdə qalib olarsınız. Və sonda dərin təşəkkürümü bildirmək istəyirəm yaratdığı şəraitə görə ATV telekanalına və elə Bakı Atıcılıq Mərkəzinə. Biz isə bu layihəmizi burada yekunlaşdırdıq, amma inanıram ki, məşhur simalarımızı yenidən bir araya yığıb yeni yarışlarla qarşınıza gələcək. Odur ki, gözünüz hər zaman Kişi Klubunda olsun. Sağ olun, salamat qalın. Mən necə demişdim ki, bu insan qalib olacaq. Doğrudan da qalib olmaq şansı daha çoxdur. Çünki o ofçudur. Mən inandırım sizi ki, bu yarışmada tüfəngəlimi almışam. İlk dəfə üçün mənə elə gəlir ki, finala çıxmaq, ikinci olmaq pis nəticə deyil. Təbrik edirəm Ceyhunu, öpürəm Ceyhunu səni. Təbii ki, qalib olmaq çox gözəl bir şeydir. Mən yəni Ataşın belə bir nəticə göstərəcəyini heç inanmırdım. Yəni, ikinci yerə Ataş çıxsın. Mən inandıram, sizə o tüfəngi bəlkə də birinci dəfə də əlinə almışdı. Sizlərə böyük təşəkkür edirəm ki, mənə belə bir imkanı yaratdınız və şükür Allaha ki, mən istədiyim kimi hər şey keçdi. Yəni, mən qalib oldum. İnsanlar bunu dəqiq bilməlidirlər.
Avropa millətlər maksimum 40 dəqiqə bitirir. Özünü müdafiəni bacarmamaq ağla sığmazdır. Maskər müvalidətin pozulması nəticəsində yaranan bir xəstəlikdir. İnsanlar bunu dəqiq bilməlidirlər. Avropa millətlər maksimum 40 dəqiqə bitirir. Özünü müdafiəni bacarmamaq ağla sığmazdır. Maskər müvalidətin pozulması nəticəsində yaranan bir xəstəlikdir. Dirqəm doktorla həm xanımların, həm də bəylərin estetik problemləri qalmayacaq. Eşitmək istədiyiniz hər şey kişi klubunda. Bugün kişi klubu izləyiciləri üçün üz gəncləşdirmə əməliyyatları seriyasından olan üz dartma. Yəni, üz gərmə əməliyyatları haqqında məlumat vermək istərdim. Bu əməliyyatlara müraciət yaşı, xüsusən estetik cərrahiyyədə 40 və 45 yaşdan sonra müraciətlər başlayır və bu yaş ideal standart yaş hesab olunur. Amma bu yaş həddi nisbidir. Hər bir insanın fərdi individual xüsusiyyətindən və genetik xüsusiyyətlərindən asılı olaraq bu yaş gecləşə və yaxud da tezləşməyə də normal hesab olunur. Üz nahiyələri baxımından üz dartma əməliyyatları porsiyalar olaraq 3 qrupa bölünür. Üzün yuxarı 3-də 1-i, üzün orta 3-də 1-i və üzün aşağı 3-də 1-inin gəncləşdirilməsi məqsədi ilə aparılan əməliyyatlar. Bu əməliyyatlar tək halda və yaxud da kombinə olunmuş şəkildə aparılmalıdır. Bugün tamaşaçılarımıza klassik üz gəncləşdirmə, üz dartma əməliyyatlarının və bunların yeni kombinasiyalar haqqında məlumatlar vermək istərdim. Belə ki, bugün bizim tamaşaçılarımızı düşündürən və gündəmdə olan üz bölgələrinə müxtəlif yağ köçürməsi, əksinə, üzün bəzi bölgələrindən pi hissələrinin çıxarılması kimi əməliyyatlar daha çox sual doğurmaqdadır ki, bu əməliyyatları insanların individual üz görüntülərindən asılı olaraq kombinə olunmuş şəkildə aparılması tövsiyə olunur. Belə ki, bu kombinə əməliyyatlardan sonra insanların arzuladığı üz görüntülərinə daha ideal formada malik olmağı mümkün olar. Üz dartma əməliyyatları xüsusən üzün orta 3-də 1-inin və aşağı 3-də 1-inin dartılmağı üçün tətbiq olunan əməliyyatlar şərti olaraq 2 qrupa bölünür. Bunlar səthi üz gərmə və dərin üz gərmə əməliyyatlar, yəni SMAS lifting əməliyyatıdır. Səthi üz gərmə əməliyyatları daha cavan qrup insanlara tətbiq olunur. Belə ki, bu əməliyyat zamanı ancaq üzün sallanmış dəri dəraltı toxmaları əzələ aponevrotik sisteminin üzərindən soyularaq çəkilir və burada sadəcə dəri dəraltı pi təbəqəsinin artıqlığı götürmək şərti ilə üz dartma icra olunur və eyni zamanda bu əməliyyat əgər üzün daha geniş bölgələrini əhatə etmək məqsədi ilə aparılarsa və əməliyyatlardan sonra insanların mimiki baxımından başa düşülməyən əlavə mimikaların yaranmağı və onların əməliyyatdan sonra narazı halda suallarla təkrar xəstəxanalara müraciət etməkləri baş verir ki, bu əməliyyatlardan son zamanlarda təbabətdə daha çox çəkinməkdədir həkimlərimiz və bunun daha mükəmməl forması dərin üz dartma əməliyyatı və yəni SMAS lifting əməliyyatına üstünlük verilməkdədir. Bu əməliyyatdan sonra daha gözəl mimiki cavanlıq əldə etmək mümkündür ki, eyni zamanda əməliyyat sonrakı effekt 10-15 ilə qədər əməliyyat etmiş şəxsə qulluq edər. İnsanların üz görüntüləri özünün malik olduğu 10-15 il öncə olan görüntüsünün yaranmağına qulluq edə bilən bir əməliyyatdır. Kişilərin üzünün dartılmağı fonunda onların çox arıq və çox cizgili bir üzə sahib olmağı meydana çıxır ki, bu əməliyyatlar zamanı mütləq olaraq kombinasiyalı şəkildə konturların daha gözəl olmağı üçün əlavə lipofilling prosedurlarına mütləq üstünlük verilməli və ümumiyyətlə üzün özündə olan yağ depolarının belə dəyişdirilməsinə söykənən əməliyyatları paralel olaraq icra etmək lazımdır ki, daha bir təbii görüntü əmələ gəlsin. Və
Avropa millətlər maksimum 30-40 dəqiqə bitirir. Özünü müdafiəni bacarmamaq ağla sığmazdır. Maskler müvalidətinin pozulması nəticəsində yaranan bir xəstəlikdir. Həm dadlı, həm hazırlanması bir-birindən asan olan fərqli təamları növbəti rubrikamızda məhz siz kişilərə hazırladıq. Özünü müdafiəni bacarmamaq ağla sığmazdır. Maskler müvalidətinin pozulması nəticəsində yaranan bir xəstəlikdir. Hansır dövrün ən çox tələb olunan əməliyyatlarından biri də mədə kiçiltmədir. Odur ki, diqqətiniz bizdə olsun, çünki həkimimizin verəcəyi məsləhətlərə əminəm ki, ehtiyacınız var. Əslində, bariatrik cərrahi əməliyyatlar artıq günümüzdə standart rutin bir əməliyyatlara çevrilib. Əlbəttə ki, 5 il öncə biz də bu əməliyyatlara başlayanda çox həyəcanlıydıq, çox çətin bir gün öncədən gəlib xəstəxanada qalırdıq ki, sabah bariatrik əməliyyat eləyəcəyi hazırlayaq. Amma indi elə deyil, indi bu əməliyyatlar maksimum 30-40 dəqiqə bitir, 20 dəqiqə bitirdiyimiz, 1 saatda bitirdiyimizdə pasientlər var. Əməliyyatdan bir gün sonra həmin pasientlər ayağa qalxır. Əməliyyatda heç bir kəsik olmur, sadəcə xırda dəliklərlə laparoskopik bir əməliyyat həyata keçirilir. İstənilən çəkdə olan pasiyyətlərdə bu həyata keçirilir. Və bugün günümüzdə bariatrik cərrahi prosedurlardan çox təəssüf ki, müraciət edənlərin əksəriyyəti xanımlardır. Bizim gənclərimiz, bizim gənc bəylərimiz, gənc kişilərimiz bu şeyi özlərinə bir növ çox da yaxın buraxmağa cəhd eləmirlər və çox çətindir. Və bugün bizim əməliyyat elədiyimiz pasiyyətlərin arasında orta satılan 14-15% kişilərdir. Və onlar 1-2 nəfərə çıxmaq şərtindən əksəriyyəti 160 kq-ın üstündədir. Baxın, yəni bir insan 160-170 olur, nəfəs ala bilmir, özü gündəlik, öz ictimai yaşə proseslərini həyata keçirdə bilmir, öz sosial aktivliyini itirmiş bir insan artıq məcbur qalır, ölüm təhlükəsinə üzbəüz qalmazsa təzyiq çəkər, o zaman gəlir. Amma bunu bu səviyyəyə çatdırmaq lazım deyil. Gündən bundan ibarətdir. Çünki dünyada həmən-həmən qadınlar kişilərdən daha çox piylənmə statistikasına görə öndədirlər, daha çox birinci sıralara tuturlar. Amma əməliyyat sayına gəldiyimiz zaman dünyada əməliyyat olunan insanların 3 dəbiri kişilər. Bariatrik əməliyyatlarla söhbət edir. Bariatrik əməliyyat olunanları götürsək bir 100% zəbbədə 3 dəbiri kişilər. Amma Azərbaycanda 7 dəbiri. Amma bugün baxsaq, bir təsəvvür edin ki, bugün bizim klinikamızda bir pasiyent müraciət edir. Əməliyyata gəlmir, heç bilmir bəlkə də bu əməliyyat oluna bilər bizdə. 190 kilodur. Gəlir başqa bir həkim. Həkim deyir ki, bizdə bariatrik əməliyyat edən bir həkim var. İstəyirsinizsə 190 kq-la sizin təzyiqinizi biz nə qədər saxlayacaq? Əməliyyat olunmazsa, diyet saxlamısınızmı arıqlamağa? Effekt vermir. İdman edirsinizmi? Artıq eləyə bilmirəm. O zaman əməliyyatdır. Adam çox ciddi şəkildə defans göstərir ki, ya mənə deyəcəklər ki, mən getdim əməliyyat olundum, arıqladım.
Yəni bu prosesi öz üzərinə qəbul etdirə bilmirlər. Təsəvvür edin, bir bariatrik əməliyyat olunmaqla bir gənc insan öz gələcəkdə olan ürək damar sistemi xəstəliklərindən, şəkərli diabetindən, öz reproduktiv sistem pozğunluqlarından, yəni cinsi funksiya aktivliyindən, degenerativ osteoartritlərdən, saymaqla bitməyən yanaşı gedən piylənmənin özü ilə gətirdiyi yanaşı gedən bütün xəstəliklərdən qurtulmuş olur. Əməliyyat elədiyimiz 38 kişi pasientimiz var ki, onlarda onun altındadır əməliyyat olunmağın, yəni ictimaiyyətə bildirən, qonşusuna, qohumuna, hətta öz halası uşaqlarına bildirməyənlər var ki, mən əməliyyat olmuşam. Yəni, aman, biz bilməsinlər, deyirlər, diyet saxlayıb arıqlamışam. Bu bir defansdır, yəni bu sosial bir sıxıntısıdır bəlkə də insanların. Düşündüyü ki, gələcəkdə bunlar da olmayacaq. Çünki gənc nəsil nə qədər sağlam olarsa, bizim gələcəyimiz bir o qədər sağlam olar deyə düşünürük. Bariatrik əməliyyatlar son zamanlar daha sürətli şəkildə, daha effektiv şəkildə həyata keçirilir və artıq Azərbaycan da bu günlərin dünya çapında təmsil olunur bariatrik metabolik əməliyyatları ilə bərabər olaraq. İstənilən səviyyədə biz bugün dünyada icra olunan əməliyyatlarla həmən-həmən eyni əməliyyatları tətbiq edirik. Həm komanda olaraq, həm effektivlik olaraq, həm vaxt olaraq, həm əməliyyata hazırlıq müddəti olaraq, həm əməliyyatdan sonrakı dövrdə pasientlərin təqibi olaraq çalışırıq ki, dünya standartlarına uyğun bir komanda yaradıq və o komanda ilə də işimizi görək. Yəni, ona görə də bugün bir pasient əgər bugün gedib yaxın dövlətlərdə, qonşu dövlətlərdə, Almaniyada, Avropa dövlətlərində əməliyyat olunarsa, həmən-həmən eyni effekti burada ala bilir artıq. Yəni, o rahatçılığı, o effektivliyi biz burada vurmuşuq. Və düşünürük də ki, dünyada bu işdə, bu sahədə nə yeniliyi olarsa, biz o yeniliyi Azərbaycana gətirəcək. Özünü müdafiəni bacarmamaq ağla sığmazdır. Maddələr müalicəsinin pozulması nəticəsində yaranan bir xəstəlikdir. Özünü müdafiə etmək məcburiyyət deyil, bir zərurətdir. Əminəm ki, bu fəndləri bilsəz, özgüvəniniz daha da artacaq. Salam, mən Məmmədov Mehman. Bugün sizə özünü müdafiə fənlərini həm göstərməyə, həm də izah etməyə çalışacaq. Bugünkü verilişimizin birinci fəndini sizə tanış etmək istəyirəm. Əgər qarşı tərəf bizə hücum edib, bizim ayağımızdan tutub yerə yıxmağa çalışarkən, biz özümüzü müdafiə etmək üçün sol əlimizi boğaz nahiyəsindən tutub və özümüzü yerə uzanaraq ayaqlarımızı birləşdirib və onun boğucu fəndindən qarşı tərəfi zərərsizləşdiririk. Bu sizə göstərəcəm ikinci özün müdafiə fəndidir. Əgər qarşı tərəf bizi arxa tərəfdən tutubsa, biz bir belaca özümüzü sol tərəfə çevirib və sağ ayağımızı rəqibin ayaqlarının arxasına qoyaraq onu itələyərək zərərsizləşdiririk. Məncə idman hər bir kəs üçün vacibdir. Ən azından özünü müdafiə etməyi bacarmaq. Xəstəlikləri var ki, kişilər bu zaman daha çox əziyyət çəkirlər. Məsələn, daşlar və onların profilaktikası. Bu haqda isə Rauf doktor danışacaq. Silik daşı xəstəliyi ölkəmizdə ən çox yayılmış xəstəliklərdən biridir. Nədir silik daşı xəstəliyi? Silik daşı xəstəlikləri xroniki, tez-tez təkrarlanan maddələr müalicəsinin pozulması nəticəsində yaranan bir xəstəlikdir. Yaranmasında bir çox amillərin mühüm bir rolu vardır. Bunlardan birinci qidalanma amilidir. Monoton qidalanma və pis suyun içilməsindən yaranan silik daşı xəstəlikləri vitamin A və D-nin çatmamazlığından yaranır, iltihabi xəstəliklərdən yaranır, anomaliyalardan və digər xəstəliklərdən orqanizm baş verən digər iç xəstəliklərdən yaranan daşlardır. Adətən silik daşı xəstəliyində aşağıdakı orqanlarda problem olur. İlk öncə böyrəklərdə daş yaranır
və böyrəklərdə yaranan daşların özünün də xüsusiyyətləri vardır. Silik daşı xəstəliyini ümumi götürərək isə 50% böyrəklərdə daş yaranır, 40% silik axarlarında yaranır, 10% silik kisəsində yaranır. Böyrək daşı maddələr mübadiləsinin pozulması nəticəsində böyrəklərdə yığılan bir yığıntıdır. Silik daşı xəstəliklərin diaqnostikası necə aparılır? Necə bilmək olar ki, bu daşlar vardır? İlk öncə xəstələr bizə müraciətində biz bunu duymuş oluruq. İlk növbədə ağrılarla müraciət etmiş olurlar. Ağrılar küt və tutma halında ola bilir. Xəstələr qanlı sidik ifrazından müraciət etmiş olurlar. Böyrək xəstəliklərinin diaqnostikası aparılmalıdır. İlk öncə anamnez toplanılır, ağrıların xarakteri aydınlaşdırılır. Ondan sonra ultrasəs müayinəsi, ilk öncə sidiyin ümumi analizi, sidiyin əkilməsi, lazım olarsa rentgen və kompüter tomoqrafiyada aparılır. Böyrək daşlarının müalicəsində bir neçə prinsiplərdən istifadə olunur. İlk öncə konservativ müalicə tətbiq olunur. Bu daşların ölçüsündən və yerləşməsindən asılı olaraq müalicə taktikası həkim tərəfindən seçilir. Konservativ müalicə daşların qovulmasına və daşların böyrək daxilində əritməsinə yönəlmiş olur. Müalicələrdən ən əsası böyrək daşları, sidik axarı daşları və sidik kisə daşlarında ən ümumi yeri cərrahi müalicələr tutur. Sidik daşları deyək, xroniki residivləşən, yəni tez-tez rast gəlmə ehtimalı olan bir xəstəlikdir. Nədən? Çünki insanın qidalanması da davam edir, onun yaşaması da davam edir, o yenə də öz köhnə adətlərindən əl çəkməyəcək. Əməliyyat vaxtı çıxartdığımız daşları biz müayinəyə göndəririk. O müayinə nəticəsi olaraq bizə cavab gəlir ki, bu daşların tərkibi nədir? Ümumiyyətlə, xəstə hansı qidalara məhdudiyyət qoymalıdır, hansı qidalardan imtina etməlidir, hansı qidalardan istifadə etməlidir ki, bir daha daşlar yaranmasın. Böyrək daşlarının müalicəsində mifoloji bir tədbirlər də mövcuddur. Məsələn, internet səhifələrində, hətta televizor ekranlarında da biz bunu görürük. Bir gün ərzində daşların otlarla müalicəsi, nədən salınması, nələr. Böyrək daşı xəstəliyi, sidik daşı xəstəliyi birbaşa həkim uroloq tərəfindən müalicə olunmalıdır, müayinə olunmalıdır və uroloqun tövsiyələrinə uyğun hərəkət etmək lazımdır. Nə etməli ki, sidik daşları, ümumiyyətlə, böyrək daşları olmasın? Bunun üçün düzgün qidalanma prinsiplərinə yiyələnmək lazımdır. Bunun üçün vaxtı-vaxtında ən azından ildə 2 dəfə ultrasəs müayinəsi, həkim müayinəsinə getmək lazımdır. Birdən-birə böyümür daş. Daş tədricən böyüyür. İlk öncə daş kristal formasında, ondan sonra 3, 4, 5, 6 mm və ya 8 cm qədər böyüyən daşlar var. Yəni daşlar ilk öncədən böyük olmur. Və bu daşların vaxtında əgər profilaktika tədbirlər aparılarsa, sonda da əməliyyatsız keçinmək olar. Güvənən kişini heç bir çətinlik qorxuda bilməz. Kişi klubu ilə sağlam və mübariz qalın. Görüşənə dək. Hələlik.